Deməli, başlayaq Gülşən. Misir, qədim Misir. Misir harada yerləşir? Misir Afrikada yerləşir. Afrika ərazisində. Deməli, orada ən böyük çay hansı idi Misirdə? Orada Nil çayı axırdı. Göstər, Nil çayı. Nil çayda burada iki hissəyə bölünür. Bəli. Ağ Nillə. Bəli. Burada Ağ Nil. Nil. Nil buradan axır. Bəli. Dünyanın ən uzun çayıdır da, eləmi? Dünyanın ən uzun. O Nil çayını onlar nə adlandırırdı? Tarixdə nə adlandırırdılar? Böyük çay, yox. Hə, böyük çay. düzdür. Böyük çay, sonra min bir fəlakət də adlandırırdılar. O yağış yağanda daşır. Daşırdı, bəli. Nildə olan torpağı da qara torpaq adlandırdılar, eləmi? Daşqınlar zamanı bəli daşdığı üçün. Orada dambalar tikirdilər. Damba nə idi? O da elə Bənd. bənd. idi, Sonra şaduf nə idi bə? O da taxılları sulamaq üçün tikilən İstifadə olunan hündürdə yerləşən bəli. Deməli, taxıl ərazilərini, tarlaları suvarmaq üçün istifadə olunur. Papirus? Papirus da bitkidir, yəni üstünə yazı yazırdılar. Sonra burada Gülşən var? Nomlar var idi. Nomlar nə idi? Nomlar da vilayətlər idi. 40-a yaxın nom. Bəli, ilk vaxtda 40-a yaxın nom var idi burada. Nomlar nə ilə müdafiə olunurdu? Deməli, müdafiə divarları vasitəsilə eləmi mərkəzi müdafiə olunurdu və bir də orada nə yerləşirdi? Baş tanrının məbədi, eləmi? Bir də orada sonra deməli nə baş verir? Artıq nomlar arasında nələr başlayır? Müharibələr. Bəli. Neçənci minillikdə yuxarı ilə aşağı Misir arasında? 4-cü minillik. Bəli. Neçənci yarısında? 2-ci yarısında. Bəli, 2-ci yarısında. Yəni yuxarı Misirin qələbəsi ilə, eləmi? Başa çatır. Bəli. Qalib gəlir. Vahid Misirin paytaxtı idi və Vahid Misir dövləti yaranır. Paytaxt haraydı? Mina. Yox. Memfis. Memfis. Və Fiv neçənci minillikdə oldu sonra? O da 4-cü minillik. Yox, əvvəl Memfis oldu. 2-ci minillik. 2-ci minillikdə isə Fiv oldu da, Fivə köçürülür. Bir də orada deməli Misirdə fironlar vardı. Gülşən, fironlar nə idi? Kim idi fironlar? Fironlar da yəni onlara deyirdilər də. Başçılıq edən, qeyri-məhdud hakimiyyətə malik idilər, eləmi? Firon sözünün mənası da nə idi? Böyük, günəş, böyük. Ev, saray, bəli, böyük o demək idi. Sonra deməli burada hər bir şey, eləmi, ordudur. Hamısı nəyə tabedir? O da yəni bəli, Firona. Bir də Fironun ən yaxın köməkçisi vardı. O nə adlanırdı? O da Çat adlanır, bəli. O deyir, adətən bu vəzifəyə kim seçilirdi? Fironun övladı, bəli, övladı. Ya da əmisi, qardaşım. Bəli, öz yaxınlarından seçilirdi və o həm də deyir, ölkənin təsərrüfat və məhkəmə həyatını idarə edirdi, eləmi? Sonra kahinlər vardı. Kahinləri nə adlandırırdılar? Günəş oğlu. Bəli, günəş oğlu adlandırırdılar. Yağış da başladı bu arada. Deməli, əhalinin sosial tərkibi necə idi, Gülşən? O da əyanlardır, sonra icma üzvləridir, sonra kahinlərdir, bir də hərbi məmurlar. Bəli, hərbiçilər, məmurlar, Xırda əkinçiləri də adlandırırdılar? Onlara da kiçiklər, Burada qulları nə adlandırırdılar? Canlılar. Bəli. Qədim Misirdə dövlətçilik 3 mərhələyə bölünür. Qədim şahlıq, bəli. Sonra orta, bir də yeni şahlıq dövrü, bəli, 3 dövrə bölünür. Sonra deməli gəlir burada birinci Tutmos. Birinci Tutmos nə eləmişdi? O da hərbi yürüyüşlər etmişdi və Şərqi Araq dənizi özünə yürüyüş eləmişdi. Bəli, Fərat çayına kimi gəlib çatmışdı, değil mi? Birinci Tutmosun nəvəsi kim idi? Üçüncü Tutmos. O da haraları? O da Babilə, bəli. Suriya, Fələstinə, bir də Finikiyə hücum eləmişdi. Birləşdirmişdi. Bəli. O nə adlandırdılar tarixdə üçüncü Tutmosu? O da qədim dünyanın
Napoleonu, bəli, Napoleon adlandırdılar. Bu dövrdə Nubiyadan nə gətirilirdi? Qızıl, Aha, Suriyadan, mis. Fələstindən mis, bəli. Efiopiya və Finikiyadan. Oradan da tikinti Çün, məlumatı. bəli. İkinci Ramzesin dövrü bu testdə deyəsən düşmüşdü, deyilmi? Gülşən, buna aid test var idi. İkinci Ramzes ait, bəli, buna aid test var idi. Bu il qəbulda var idi. İkinci Ramzesin dövründə bax, deyir o artıq nə idi? İşğalçı müharibələrdi yenə, eləmi? Bəli. Sonra O heç nə Finikiya ilə Suriya Misri hakimiyyəti altına alır, bəli. Sonra ölkədə nə həyata keçirir? Quruculuq işləri, eləmi? Onun dövründə həmçində Misir və Nubiyada nələr tikilir? 24 Sərdabələr, bəli, məbəd, bir də 24 metr hündürlükdə heykəl. Heykəl də qoymuşdu, eləmi? Bəli.